kitap təqdimatında mən öz çıxışımdan razı qalmam. Bilsin nəyə görə? Çünki həm adam çox planlaca çıxış eləyənlər də sayı çoxdur. Və mən inanım ki, elə özümü rahat hiss elədim. O gündür çox dəyərli millət vəkili, gözəl insan. Rəzim bəyim, alqışlayıram bizim dəyərli sənət adamla. Xarş elə bir alqışlayıram. Bu insanların dəyərli millətlər, dəyərli Aksakal bizim elm xadimləri. Allah onlara can sağlığı versin. Allah onların ömrünü uzun eləsin. Bugün Azərbaycan tibbi həqiqətən çox yüksək səviyyədədir. Və çox şadam ki, bizim həkimlərimiz bizim işimizdə olur və ora gələn xəstələr və onların müalicəsi bu qədər yüksək səviyyədə həyata keçirilir. Bir neçə illər bundan əvvəl mən təfsirci uzaq olsun, 18-ci televiziyada işləyirəm. Və biz xəstələri qəbul edirdik, amma çox çətin olurdu bizə. Biz onların müalicəsi ilə bağlı ancaq xarici ölkələrə müraciət edirdik. Çünki çox az sayda, məsələn, ağır olan xəstələr var ki, onların müalicəsi Azərbaycanda oldu. Amma bu belə deyil. Bugün biz fəxarət hissi ilə qeyd edə bilərik ki, bizim artıq verilişimizə xaricdən gələr. Hətta düşünə bilər misiniz, Almanya'dan bizim verilişimizə vətəndaş gəldi, Almanya'dan. Baliyatik əməliyyat olunmaq üçün bizim verilişimizə gəldi. Gürcistan'dan çox gəlirlər, İrandan çox gəlirlər, Türkiyədən çox vətəndaşlar bizə müraciət edirlər. Bu, ondan xəbər verir ki, artıq bizim həkimlərimiz peşəkarlıq baxımından heç də adlarını çəkdiyim ölkələrdən geri qalmır. Və bütün bunları yaradan, bu kadrları hazırlayan bizim dəyərli bu aksakal alimlərimizdə. Allah sizə bir daha deyirəm, can sağlığı versin, qarşınızda baş əyirik. Və Maya xanım da bu insanları yetirməsidir. Maya xanım bizim verilişimizə gələndə təzə tanış olanlar danışmır. Çox belə sakit bir qadındır. Və bir iki həftə belə biz birbirimizə adaptasiya olabilir. Çünki mən onun işlərini bilmirdim. Və sonradan Maya xanım öz o peşəkarlığını elə bir şəkildə nümayiş etdirdi ki, biz həqiqətən sözün əsl mənasında mat qaldıq. Yəni, tamamilə saçı tökülmüş insanlar.